Bismillahirrahmanirrahim. Elhamdülillahi kema huve ehluh. Allahümme salli ve sellim ala seyyidina seyyidil enbiyai vel mürselin ve ala aliyyin emiril mu'minin ve ala Fatımeti Zahra vel Hüseyin vel Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa Rıza ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hüseyin ibn Ali ve Hüccetil Kaimil Muntazar. Allahümme şurna ma'ahumme fî zümretihim. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. Allahümme ehdina fî men hedeyt ve afina fî men afeyt ve tevellena fî men tevelleyt ve barik lana fî men a'tayt ve qina şerre ma qadayt fe inneke teqdî ve la yırdâ aleyk innehu la yezullu men valeyt ve la ya'zzu men adeyt tevârek tealeyt. Amin ya Rabbel Alemin. Özümü azizleri davet edeyim Allah-u Teala'nın teqvasına. Azizler bir tane zamanı, izzeti, baş ucalığı, elme bağlıdır. Bu rüzgarda ve kudret iqtisadiye ve bu iki məqule, iki tane mübarek kişinin sinindədir. Evvel müntisi bizim azametli müəllimlerimizin sinindədir. İkincisi de şayistə. Azizler iki karxanacaqda işləyirlər ve çərx iqtisadini dolandırırlar. Biz bunların süfrasının kənarında yox. Bu babda müfəssəl sözler vardı inşallah gələn həftə əda edin eləyəcəyik. Bu ki Amerika İranın gəlib nəftin təhrim eləyibdi. Neçə nüqtəyə burada diqqət eləməlidir. Əvvəl mincisi budur ki Trump böyük bir dənə mühasibə iştibahına düşdü. Buna görədir ki illər boyu sən İranın nəftin məhrum eləyibsən nəftən. Nəftin pulu gəlmiyor ki içəriyə. Her yer bətvələ bağlıdır. Tamam bancılara işrafları vardı. Bir riyal, bir dolar, bir pound. İstəyirsən tərif edersen tərif etməlidir. Sən ne istəyirsən tərif edersen? Ona görə de ki, İranın budcəsində təşdidi təhrimdən sonra səhmi nəft çox gəlib aşağı. Yazdəh dərsət, 11 dərsət. Budcə ümumidə nəftin 11% təsiri var. Küldü budcədə də 4% və bunu bil ki bizdən yaxsı, bunu Amerika bilir. Amma istəyir ki zəncir avani yola sala, istəyir ki bazarı ərzə əsər qoya, istəyir ki şökə iqtisadi İrana varid eləyə. Bunun mənası deyilsən nədir? Bunun mənası budur ki o qədər müstəhsal olub çoma çosa əlimətir. Nətəşəm bası bu kulli həşir. Alan Amerika sarahaten dünya milletlerine deyir ki sizin hakkınız yok bir qətnamə-i şurayı əmniyyətə əməl edəsiniz. Bunun mənası budur ki fəlsəfəyə sazmanı millet getdi ziri soğaz. O da bunu nə üçün düzəldirlər? Vaxtı qətnamə sadir edəcəksən onu müsaade edib qoyacaqsan cibüvə. Bu onda nə oldu? Bunu yəni qapısını bağla. Sarahaten deyir əzay sazmanı millələ bərxilafi Qətnamə-i Şurayı Əmniyyət nəft almayacaq söz İranlar. Bunun mənası ihanətdir tamam millətlərə, tamam dövlətlərə. Bunun mənası budur, bu bəşəriyyətlə ziddir. Ziddir bəşəriyyətdir bu. Və bizə böyük fəxr-ı şərəfdir. Kəfə bizəlikə fəxrən və izzən və şərəfən. Ki, verənsi bir zənavarla biz dərcil olmuş. Bir dənə alan böyük bidət qoyaysan, istəsən sazmanı bilərin, qətnamələrini əhliyəsən. Bu bidət. Çok hatırlaştı dünyanın müdiriyetinde. Tarih-i sazmanı millerde bir müsibetti bu. Karancı bu ot bir ottu ki fakat İran'ı bürünmez. Çünkü dünyanı bu tehdit eder. Bir tane böhnüşlü arz edeyim tahrimi neftide. O da budur ki her mentegenin nefti məxsus pahalaşka isteyir. İtalya'da bir pahalaşka düzeldiler. Məxsus nefti İran. Kureyi Cunubi'de bir pahalaşka var fakat İran'ın nefti öreç edebilirler. Arası yokmaz. Japon gelibdir, düzeldibdir, bir dene pahalaşka ki fakat İran'ın nefti olarak ederler. Ayrısın ver ona, farabırda düzelsin, düzeltirmez. Bunun için isteyin nefti tahrim edeyim. Mənası bu gün o pahalaşkayı bağlar. Cet tezden bir dene pahalaşka düzelt. Ayrı memleketten için nefti alıyorsan. O kadar bunun hazinesi yukarı değil. Teşvak, zir var bu cetmez taraf. O de alan Çin kabul edemeyiz, Japon kabul edemeyiz. Kore'di, İtalya'di,
Ona görə də ki, bu həftə oxudum bir heyəti bilən payı kürədən durdu, foru getdi Amerika. Ki, mən nəfti təhrim eləyəm, yəni paylaşqa düzəldim mən. Sən paylaşqanın pulu verirsən düzəldən. Üçüncü məsələ budur ki, nəft bərfəz qət olsa, ki qət ola bilməz, sadır olacaq, indi bir miqdar azaldı, içərdə gedəcək müştəqqata. Müştəqqata getmək 4 dənə böyük tovfiq iqtisadısı var İrana. Əvvələn budur ki, İrana bir dənə istiqlal iqtisadi gətirik, bu bir. İkincisi budur ki, İran təhrimi nəftidən bir dəfəlik qutarıq. Çün müştəqqatı nəfti təhrim eləmək olmaz. Nəfti 8 keçvər alıq, amma müştəqqatı nəftini 6000 şirkət dünyada alıq. Nazirə bak, da biləsiniz. Az tərəfi, ahirin həlqi tolikdə bir dəramət var, əslində o yoxdur. Qoyunu saxlayan çox pul aparır, o çabaqçıyım. Müştəqqata nə qədər keçdi, nəfs hər samavar yuxarıya gedir, gəlir. Dünya ilə bunun sırasının kənarında eləcək. Niyə be belə nəftin davasıdır dünyada, sonundan keçin eləyiz. Bir tərəfdən də İran iqtisadi tək məhsul edən qutarar. Ana bu iki eşit eşsiz deyirlər, nəqdinəci çoxdur, çoxdur, çoxdur. Nəqdinəci hatsan çox olsa pis olar. Vəqti iqtisad tək məhsul yoxdur. İqtisad əgər tək məhsul yoxdursa, nəqdinəci özü bir dənə böyük bir zərfiyyətdir. Bir dənə bir söz deyiblər, yazıblar, bunu müntəşir elədər. Bu olsa əgər dünya gərəkdən ağlayar. O da budur ki, bu Trump'ın özünün şirkətay nəftisi var. Çox sərmayədadır, tacirdir. İstəyir ki, İranı təhrim eləməklik ilə caygüzün eləyir öz nəftin, İranı nəftinin yerinə. Və özünü istəyir bilə xərəbi şeylər düzəldi özünə, bu işlərinə. Öz səhmin, əvvələ nəfti qalxıza yuxarıya, nəftin baha sata bir tərəfdən də İranı nəftinə caygüzün eləyir öz nəftin. Əgər bu cür olsa, müsibət doğrudan müsibətdir. Ki, bir dənə rəis cümhur dünyada, Amerikada bilə xərə öz, bəli, mənafi şəxsisi nəzərə alaq, təhsil tuta dünyaya. Bir nüçlə, eşitməli nüçlə budur ki, Amerika mudam təhsil tutayır, amma əməliyyat yolmayır. Hey təhsil tutayır, əməliyyat yolmayır, heybəti sınayır. Nişan verir ki, Amerikada əqlaniyyət üfül edir, Amerikada qüdrət üfül edir. Ələn mən bir-bir sənə sayım. Əxilən dünyanın dövlətlərinə dedi, hava peymayı, Rusiyanın təyyarələrini qoymayınız öyrəyə gedə, heç şey sözünə baxmadı, söz üçün. Getdi ələşdi OPEC-də. OPEC-də dedi, 1 milyon gərək nəftizi səhmi İran gərək azala, 1 milyon heç şey baxmadı, söz üçün. Suriyədə iradə elədi, Bəşərəsa çıxa öz üçün, olmadı. Araqda yerə görə özüm dedi, bir dənə dövlət gələ, müvaliyə Amerika. Söz yerə düşdü, bir dövlət gəldi müvaliyə İran. Sizdəy abanda, dedi mən, şürdü sadrat-ı nəfti İranı keçən ürün sizdəy abanda, gət eləyəcəyə, nakam qaldı, söz düşdü yerə. Eylam elədi kirisməsin cəhşinin İranda tutacıyan, sözü düşdü yerə, bir də gördü İran doldu cəhşinin inqilabına. Eylam elədi ki, qoymayacaq İran cəhşinin sələcisini tutaq. Bir vaxt ayda gördü məqam-ı məzzəmi rəhbəri 40 saat dovuma, qamı dovumu yazıbdır. Ki, bozorçların heybəti rəhbəri özünü orada görsətdi. Bir dənə müamiləyə Safqətül Qərni düzətdi ki, Arman-ı Filistini pütök oxuya. Safqətül Qərni gedə özünü oxuna xəyanətdi. Ərəbləri də hamısın padişahani Ərəbi rədif elədi. Məsuliyyətini də verdi Ben Salmana ki, bunu icra edəcəksən. Çükürdü Filistin gedə İsraillərlə. Bu da tutmadı bu həftə. Ben Salmanı götdü, qoydu ki, ağa, Sisiyə verdi, dedi ki, sən bunu icra elə. Olmayaq. İndi də durub İranın nəftin vəz eləyib, nəftin təhrim eləyib ki, amma dünyanın keşvələri aya buna baxacaq. Tabi, qabiliyyəti ola bu sözün. Bu silsiləyə xarrıq elə hey idaməsi var. İdamə də tapacaq. Və biz bunlara deyək, Qul mutu bi qeyzikum və raddallahu ləzine kəfəru bi küfrihim ləm yənalu xeyra. Cənab Rumsfeld sali 84-da vəzir dəfə idi, sərdani elədi. Dedi, ey kaş, İranda bir dənə möcüzə görsənə. O da budur ki, rejimi İran betor nacihani neçə dəqiqədə sübut eləyə,
Necə ki, necə dəqiqədə şahı zaqit elədilər bunlar. Şahın əlindən aldılar. Eyni bu arzını bir dənə vəziri İsraili Qəzzədə arzıladı. Dedi, ey kaş mən gecə yatam, sülh duram görəm, Qəzzə yoxdur. İran bir iş görüb düşüblər, hamısı uşaq kimi düşüblər, ey kaşa, ey kaşa arzıya. Biz məxsusən təşəkkür edirik dövləti Türkiyədə. Vəzir xarizəsi şəcaət ilə, şəhamət ilə, dəndi dövləti Amerikanın qabağında, dedi, İranın nəftinin keyfiyyətinə keyfiyyət çatmaz. Məqrum və sərfəliğinə nəft çatmaz. Bizim heç təhalimiz yoxdur. Nə Ərəbistandan nəft alaq, nə Əmaratdan nəft alaq, İrandan nəft alaq. Dövləti Əraq çox qəşəçdi qabağa. Dövləti Rusiya çox qəşəçdi qabağa. Dövləti Çin çox alı zahir oldu. İndi nə istəyirsən? Bir çeşməli ki, bunu başa düşməyə, bu dediri olmaz. Müdür, müriz, ağzın açıq danışmalı kərə əvvəl poştu, bəndi düzəldə sözünə. Ki, mənə bu sözümü dedim, yerə düşəcək, yerə düşməyəcək. Mən bir cümlə deyim, büyünəri ləzzət apar. Amerikanın biyabırçılığında bu dərs ki, sözünün dalında fəqət Əbu Minşar durub. Əbu Minşar. Minşar nəsə nə deyər? Minşar əriyə deyər. İki tərəfdən ərə çəkərdilər, ona deyər ərə. Ya bir tərəfi dövzə deyər Minşar, ərə. Əbu Minşar, yəni sahibi ərə, cəhani ərə, Ben Salmanın adını qoyub Əbu Minşar. Sün Cəmal Xaşıqçunun biganə bilənə, Keşvənin konsul gərisi, öz konsul gərisində biganə məmləkətə. Onun bədəni ərə ilə tikətçi elədi, apardı, bastırdı. Bir də deyilə çuraxanada yandırdı. Bir də deyilə tuvalətə atdı. Adın qövbər Əbu Minşar. Hər məmləkətə gedib insanlar yekə plakat verirlər, vurirlər. Əbu Minşar xoş gəlirsən. Ya Əbu Minşarı qoymayın bizim məmləkətə gələr. Amerikanın ilə xardığında bu məhz. Əbu Minşardan sonra bunun himayət eləyəni yoxdur. İnşallah bu babda artıq söhbət eləməli yox. 13-də ilə ərzimi qutarım. Büyünləri cəşnə kudusi əşairdi. Yaylağat-ı səvələna, bağruğa. Bu cəşnə həm əhalinin himməti var, həm məsulların himməti var. Neçə cəşəyə görə bu cəşn böyük tutulu, bacarət tutulan. Əvvəl mincisi təkrimi xudi əşairimizdir. Əşairə hürmət qayılı olmaqlıqdır bu. İkincisi, onların fəaliyyəti iqtisadisindən təcəllil eləməkdir. Qutbu Təvliddirlər, Keşvər, millət, onların sıfrasının kənarındadır. Üçüncüsü budur ki, bu ictimaat böyük təzəkkürdir müşkilat-ı əşairə və həllinə tədbir eləməkliğinə. Orada məhsullar, hətta Keşvəri hazır olaylar, əşairlərimiz orada huzurları olaylar. Sualların deyilər, müşkilatların deyilər, yoxundan mürtəbiz olaylar, müşkilat həll olay. Dördüncüsü budur ki, bir qəşə fürsətdir bu ictimalar. Biz nəçə tarixi və əzəmətli bunların bir tarixi olur ki, etmişdə, onu nəsli zədidə millətimizə İranda bazlığı eləyər. Məxsusən bizim əşairimiz məmluğlu bir iftiharatla, şəcaatla deyəndirlər Rusun qabağında. Şəcaətlə dəyəndirək füzulxahiyə dövləti Osmanlı qabağında bu ruhiyyə həmasi idaməsi var və bu cərə nəslə müntəqil ola, təzə nəslərinə bu müntəqil ola, bu məsiri por iftihari olar da cədə. Beşincisi budur ki, bu ictima mayəyi həm bəstəcidir. Şümali ustan, mərkəz ustan heç bir vaxt bir-birindən ayrılmazlar. Ərdəbil Muğanın yaylağıdır. Muğan da Ərdəbilin qışlağıdır. Əşair bücür səfəriyyə ilə, bücür Ərdəbil ilə, bücür büqiyə ilə bağlanıblar, heç nəsə ayıra bilməz. Əfsər-i Rus, tarixi, cəncə, İran-ı Rusda yazıyır. Yazıyır, nə qədə biz Ərdəbilə yoxunla şeyduq, ey belə əşairi dahi heç dağlamaq olmayıdı. Tufan olaydı. Hər nə qədə Ərdəbilə yoxunla şeyduq, əşair dahi bücür olaydı, heç də filan qabanda dayana bilməyidi. Yəni, belə bir tarixi var. Fürsət istəyir mən, alsam ki, nə qədər səfəri yerlə bunlar mütəbbit olublar. Altıncısı da bu cəşn-i varə məzhəri nişatdır, məzhəri şadabiyyə bizim millətimizdir. Düşmən çalışıq, bizim millətimizi görsə də nişatı yox, şadabçılığı yox. Amma alan baxıb, taqəti yoxdur beləncimiz cəşnləri görmək və büyünlər qəbləzör mənə itilab edilər. Bir seyli cəmiyyət yığılıb ora keç tarix məntəqədə. Bebelə cəmiyyət yoxmuş.
bizim eşarimizin şötsi mübarek olsun, tarihleri hemişe şanlı olsun, elleri çötenden sonra yaylakta çok çok nimetli olsun, etehleri kışlaklara geydende aşsın, taşsın nimetten ve onların ekinleri, onların sayları kimi hemişe dalgalansın, onların balaları, ecdatları kimi hemişe gayretli olsun. Ve bir tane söz, ki bugünleri bunu orada izleyecekler, İranımızın perçeli hemişe onların eliyle inşallah uzalansın ve hemişe ehtizazda kalsın. Euzubillahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Allahu's-samed lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ahad.